Fəzlini həqiqətən də Tanyadan ayrı Rostovda tapdıq. Salam, anam, atam, həyat yoldaşım. Mən Azərbaycanda olanda atamın problemi var idi. Pərvinə evin sənədlərini verib nə isə etmək istəyirdilər. Atam çalışırdı ki, sənədləri geri alsın. Mən qərar verdim ki, düşün bu işin arxasınca. Pərvini tapdım. Sonradan başladı məni aldatmağa. Və bu zaman qərar verdim ki, Pərvini izləyim. Təklikdə söhbət etdim onunla. Planım baş tutduğu anda atam mənə zəng edərək belə dedi. O sözü oxumuram. Çünki o oxunulacaq bir söz deyil. Bu işdə nə Elcanın, nə də Tatiananı günahlandırmayın. Məni axtarmayın. Mən sağam, özüm gəlmək istəmirəm. Hər ay 300 manat məbləğində pul vəsaitini göndərəcəm. Mən özümü bağışlaya bilmirəm. Sən də inanmırsan? Bəli, bəli. Mən də sözü var çıxsın desin. Əminsənmi ki, bu Fəzlinin sözləri deyil? Xeyr, xeyr. İnana bilmirəm. Yəni, Tanya Pərvini hardan tanıyır? Bəli, bəli. Ay, sağ ol. Deyirəm, yəni Fəzli şoktasan, hə? Bəli, şoktayım valla. Deyirsən ki, bunu Fəzliyə aid deyil də, Tanyadır. Mən də elə düşünmüşüm. Ona görə Fəzlidən sübut istədim. Bu da sənə sübut. Mən prosto atamın o bəzi hərəkətlərinə görə, bəzi sözlərinə görə mən özüm bağışlaya bilmirəm. İstəmirəm atamdan əlaqə saxlayım. Bəli, atqaz eləyirəm atamdan, anamdan. Ailəmi qəbul eləyirəm. İki uşaq və yoldaşımı qəbul eləyirəm. Burada işləyirəm. Əgər istəyirlərsə gəlsinlər yanıma, gətirim yanıma. Əgər istəmirlərsə hər ay 30-unda 300 manat göndərməyə gücüm çatır. Yalanlar danışma, danışma. Sən bilirsən ki, bu atan sənin yolunda nələr eləyib, oğul. Sən bilirsən mi? Mən danışmaq istəmirdim. Səni neçə dəfə Adriyelərlə alvatan. Bax, bu kişi. Ona görə evi yox. Ona getmə, ömür boyu ağzına gətirmələm. İki kişi sənə. İndi sənə milyonlar baxır, gör sənə nələr deyirlər, nələr, nələr. Biz demək istəmirdik. Biz səni alçatmaq istəmirdik. Sən bizi alçatdın. Sağ ol, çox sağ ol. Bizə qoyduğun hörmət, atana, anana qoyduğun hörmət. Mənə yox, buna, buna. Gör bunun nə qədər borcu var sənin yolunda. Bunun, bunun, bunun. Biz paltar tapırıq geyməyə sənin borçlarına görə. Sənin qarşında iki seçim var. Ya 300 manatı qəbul edəsən, ya da onun yanına gedəsən. Getmək istəyirsən, yoxsa 300 manat? Xoşqədəm xanım, bir insan ki, efirə çıxıb öz sözünü deyə bilmir. Nə bilim, qısacası xeyir, getmərəm.